Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və aldı satqısı ilə məşğul olmaqda şübhəli bilinən Abşeron rayonunun Noxanı qəsəbəsində yaşayan paytaxt sakini Azər İsrafilov saxlanılıb. Onun yaşadığı evin yardımçı otaqlarından birinə baxış zamanı xüsusi qulluq edilərək yetişdirilən çətənə kolları və ümumi çəkisi 4 kilogram 35,483 qram qurudulmuş marihuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs narkotik vasitələrin ona məxsus olduğunu bildirib. Bunları özün əsas qulluq eləmişsən. Özüm. Burada başqa nə var? Biraz yarmaq yuxarı var. Haradadır? Yerdə meşokda yığmışam, meşoka. Budur? Meşokda yığmışam, bəli, yarmaqda. Burada nə qədər olur çəkiş təxminən? Vallahi yalan deyirəm də, indi nə qədər olur, yalan deyim. Əməliyyat tədbirlərinin davamı olaraq İsrafil Aslanovun yaşadığı və baxış zamanı isə oradan əlavə 34 bükümdə satış üçün hazır qablaşdırılan 2,450 qram heroin və bir ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində Novxanı qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Faktla bağlı İsrafil Aslanov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir.